Maraqlıdır ki, Qazaxıstan prezidentinin Moskvaya sanksiyalardan yayınmaqda kömək etməkdən imtina etməsi fonunda Rusiyanın baş nazirinin mavini Aleksey Averçuk Türkiyəyə səfər edib. Niyə? Bu barədə və gərginləşən Astana-Moskva münasibətləri barədə İstanbuldan studiyamızda birbaşa bağlantıda olan politolog Ramiyə Məmmədova ilə danışacaq. Ramiyə xanım, salam. Salam. Ramiyə xanım, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan'ın Rusiyanın baş nazirinin mavini Averçuk'la görüşü qapalı olsa da, bu görüşdə nələrin müzakirə olunması ilə bağlı çoxlu mülahizələr var. Sizcə bu görüş niyə bu qədər maraq doğurub? Demək lazımdır ki, bu görüş əslində Türkiyə mətbuatından da və ümumiyyətlə dünya mətbuatından da çox, yəni böyük belə desək, gizliliklə baş verdi. Ancaq buna baxmayaraq bugünkü gündə burada bəzi belə deyək də müzakirələr də gedir ki, Averçuk'un bura gəlməsi bir növ Rusiyanın bugünkü vəziyyəti ilə bağlıdır. Çünki Ukrayna Rusiya məsələsində belə deyək, bugün Rusiyanın təklənməsi söz konusudur və Türkiyənin bugünkü gündə digər dövlətlərə baxanda Rusiyanın yaxınında olan ən böyük dövlət kimi belə bugünkü gündə sayılır. Həm NATO tərəfdaşı olaraq, yəni həm də ki ortada bir elə bir dövlətdir ki, bugünkü gündə bir neçə dövlətlər arasında bir konsensus yarada bilən bir dövlətdir və Erdoğanın bugünkü siyasəti də əslində Rusiya ilə Ukraynanın müharibəsinin tezliklə başa çatması və ümumiyyətcə NATO'da gedən bugünkü belə deyə çatışmanın Rusiyaya qarşı tamamen olmamasında da çaba göstərir əslində Türkiyə. Çünki Türkiyə daha çox sülh tərəfdarıdır və bu müharibənin bitdikdən sonra baş verən belə deyə gələcəkdə baş verəcək danışıqlarda, ümumiyyətcə dialoglarda təbii ki Türkiyənin rolu olacaq. Və bu nəzərə alsaq bunu da ki, ona görə də bugünkü gündə belə desək, Averçuk'un Türkiyədən Türkiyəyə gəlməsi əslində həm rezonans doğurdu, çünki sakit bir görüş keçirdi. Bunu Erdoğan'la ikisinin arasından başqa heç kim bilmədi ki, orada nə danışıqlar getdi. Təbii ki, belə desək, deyildi ki, güya iqtisadi yəni gələcək iqtisadi əməkdaşlıq barədə danışıqlar gedirdi. Ancaq buna baxmayaraq, hamı çox gözəl bilir ki, bugünkü gündə Rusiyanın həm iqtisadi baxımdan, həm siyasi baxımdan təklənməsi, ümumiyyətcə bu ölkədə yaranan bu çətinliklərin hər birini Putin öz belə deyək, öz tərəfdaşını Erdoğanla danışıqlara göndərdi və bundan sonraki Erdoğanın çıxışlarında artıq biz və təbii ki orada artıq hiss eləyə bilərik ki Averçuk'la danışıqlarda nə müzakirə olunub və bundan sonra da nələr baş verəcək. Erdoğan Averçuk görüşü həm də Sankt-Peterburq İqtisadi Forumunun vaxtına təsadüf etdi. Amma Sankt-Peterburq İqtisadi Forumu daha çox Qazaxıstan prezidenti Takayevin Rusiya ilə münasibətlərinin soyumasını göstərməsi ilə yadda qaldı. Donetsk, Lugansk, Qondarma Respublikasını tanımaqdan imtina etməsi, ordendən imtina etməsi, hətta Rusiyaya qarşı sanksiyalardan yayınmaq üçün Rusiyaya köməkdən imtina etməsi. Bu hadisələr fonunda nələr baş verir sizcə və bu gərginləşmə, Qazaxıstan-Rusiya münasibətlərinin gərginləşməsi, onların birlikdə daxil olduqları təşkilatların gələcəyini sual altına qoyurmu? Bu Takayevdən öncə də onun dövlətində olan belə deyə başda olan rəhbərlərin bir neçəsinin də çıxışlarında hər zaman deyilirdi ki, əgər bir dövlət başqa dövlətin belə desək suverenitetini və ya onun torpaq bütövlüyünü işğalını qəbul edərsə, demək bu sabah bizim də başımıza gələ bilər. Ona görə də bugünkü gündə bunu belə şeylə, yəni qəbul eləmək ki, Takayevin Putinə qarşı bir siyasəti və yaxud dəyişib və yaxud da ki, Rusiyaya qarşı bir siyasət dəyişib, bu biraz doğru deyil. Çünki zaten bilirsiniz ki, bugünkü gündə o Rusiyanın artıq gücünün
belə deyək, əvvəlki qədər olmaması təbii ki, bu dövlətlərin bir növ Rusiyadan hardasa uzaqlaşmasına gətirib çıxardır. Özlərinə real bir başqa bir yol seçirlər. Yəni, başqa bir dövlətlərlə də münasibətlərinin tənzimlənməsi, inteqrasiya olunması, daha çox belə deyək, qərbə və yaxud da ki, Asiya tərəfə inteqrasiya olunması təbii ki, bu dövlətlərin inkişafı üçün lazımdır. Ancaq bugünkü gündə sırf o nəzərlə demək ki, bu Takayevin siyasəti sırf Putinə və yaxud da Rusiyaya qarşı yönəlib, bu biraz doğru olmazdı mənim fikrimcə. Və bu gələcəkdə də olan Avrasiya Birliyində də olan və digər qurumlarda da olan belə desək münasibətlərdə Qazaxıstanın Rusiyayla heç bir problem olmayacaq. Çünki KTMT-də belə bugünkü gündə Qazaxıstanda olan o bir neçə ay bundan öncəki belə desək də ixtişaşda belə onun köməyinə gələn yenə də kim oldu? Rusiya oldu. Çünki KTMT oldu. Rusiya buna icazə verməsiydi. KTMT orada sonra girib onlara yardım etməyəcəkdi. Və ona görə də bunu tamamen demək ki, bugünkü gündə Tokayevin siyasəti Putinə və ya Rusiyaya qarşıdır. Bu biraz məncə lazım olan qüvvələrdə belə deyək, bu iki ölkə arasındakı yaradan bir necə deyim, bir antagonizmin yaranmasına gətirib çıxardan bir şeydir. Yəni bir hardasa iki dövlətin arasında diplomatik bir problemlərə gətirib çıxartmağa çalışırlar. Yaranmış vəziyyətdə Zəngəzur dəhlizinin əhəmiyyəti çox ciddi artır. Sizcə Zəngəzur dəhlizinin yaranmış vəziyyətdə əhəmiyyətinin artması Ermənistana bu dəhlizin açılması ilə bağlı təzyiqlərin artmasına gətirib çıxara bilərmi? Qazaxıstanın sırf Rusiyanın iqtisadi baxımdan Rusiyaya zərər vurması təbii ki, Rusiyanın zaten dolları görürsünüz oynayır, rublin düşməsi, ümumiyyətcə Rusiyanın sərhədlərindən malların çıxarılmaması, bunların hər biri artıq zaten belə desək, bank sisteminin çalışmaması Rusiyanın iqtisadi baxımdan artıq bir növ Amerikanın istədiyi kimi bir çöküntüsünə gətirib çıxardır və bu bir sürədə Rusiyanın bu məsələdən uzaqlaşıb və bu məsələləri bitirərək iqtisadiyyatını o yüksək səviyyəyə gətirməsi, zaten olmayan o səviyyəyə gətirməsi biraz çox böyük bir zaman alacaq Rusiya üçün, çətinliklər yaradacaq. Ancaq ona görə də bugünkü gündə, belə desək, Rusiyada Qarabağda gedən bugünkü gündə quruculuq işlərinə və ümumiyyətcə Zəngəzur dəhlizinin açılmasına Rusiya bugün özü maraqlıdır. Təbii, orada bəzi qüvvələr var ki, bunu erməni pərəst qüvvələr var ki, bugünkü gündə ermənilərə daha çox dəstək verir və ermənilərlə belə desək sövdələşmələrə gedir. Ancaq Rusiya rəhbərliyi bugün çox gözəl də başa düşür ki, bugünkü gündə Azərbaycan üzərindən edəcəyi bütün logistik yatırımlar, ümumiyyətcə Azərbaycana verdiyi bugünkü dəstək Rusiyanın daha çox böyük bir xeyrinədir. Nəinki bugünkü gündə Ermənistana dəstək verməsi. Və Zəngəzur dəhlizinin bugünkü gündə açılması, necə ki Ermənistan bu məsələni belə desək gecikdirir gündən günə, bunun açılması təbii ki Rusiyanın da maraqlarını oynayacaq və digər dövlətlərin də maraqlarını oynayacaq ki, bugünkü gündə logistika üzərindən, belə də logistik mərkəz olaraq Azərbaycan daha çox bu dövlətlərə həm özünə, həm də digər dövlətlərə böyük bir xeyir verəcək. Çox sağ olun. Xatırladım ki, studiyamızla İstanbuldan birbaşa bağlantında politoloq Ramiyə Məmmədova idi.